Auzubillah minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala seyyidina ve nebiyyina Abil Gasim el Mustafa Muhammed. Ve ala ahli beyti tayyibin at-tahirin al-ma'sumin. Ve kana min du'ai aleyhisselam ba'de hada tahmid fi salati ala rasulillah sallallahu aleyhi ve alihi. Xoş, elhamdülillah, Allah tövfiq verdi. Birinci dua səhifəyə səccadiyədən oxuduq, müxtəsər məna elədik. Bəzi hissələrin bir miqdar izah. İkinci dua həqiqətdə həmin duanın elə bil davamıdır. Birinci dua Allahın həmdi ilə başlandı. Yəni bütün dua Allaha həmd idi. Bu dua da Allahın həmdi ilə başlandı. Amma bu fərqlə ki Allaha həmd eləy Həzrət risalət nemətinə. Bu ki peyğəmbər bizə göndəribdi. Və sonra peyğəmbərin osafında və onun xüsusiyyətlərində bu duada bəzi nüştələrdir. Aydındır, yəni bir dərs kimi tohiddən başlayıb, ikinci dua nübüvvət bəhsidir Peyğəmbərin həqqində bu dualar. İndi oxuyaq, ərz elədim, bunlar həqiqətdə duadır, müntəha maarifdir bizlərə, elə bir dərs verir, örgədir o həqiqətləri, o mərifətləri. Buradan başlanır ikinci dua. Velhamdülillahi-llezî menne aleynâ bi Muhammedin nebiyyihi. Hamd olsun Allah'a. Allah'a hamd eliyük. Allah'a şükür eliyük. Allah'a sitayiş eliyük. Ellezî menne aleynâ. O Allah için bize minnet koydu boynumuza. Nə minnəti qoydu boynumuza, böyük bir nimət verdi Peyğəmbərin vücudu mübarəkin, bizlər üçün nimət kimin qərar verdi. Nəbiyyihi, ki özünə nəbi idi, yəni onun tərəfindən bizə xəbər gətiribdi. Peyğəmbər biz vəxti deyək, əsli Peyğəmbərdir da, fars dilidir. Peyğam, yəni söz, bər, yəni aparmaq, peyğambər, ki deyir peyğəmbər, yəni Allahın sözünü aparıb cəmaata çatdıran, Allah sözünü cəmaata yetirən peyğəmbərin mənası budur. O məna nəbidən tutulubdur, nəbidir peyğəmbər, yəni Allah tərəfindən söz gətirir, Allahın sözünü cəmaata çatdırır. Həm deyilir ki, Allah için minnət qoydu bizim boynumuza və Peyğəmbəri bizə göndərdi, bizə verdi bu Peyğəmbəri, son Peyğəmbəri, dun əl-oməm əl-maziyə. Keçən ümmətlərə vermədi, bizlər dərk elədik, bizlər bu Peyğəmbərin ümmətindən olduq, qabaqçı ümmətlərdə yox idi. Vəl-qurun salifə, keçən qərnlər, keçən əsrlərdə Peyğəmbər yox idi. Bizim əsrdə bu Peyğəmbəri bizə minnət qoydu və öz nəbisi və Peyğəmbəri kimi bizə hədiyə verdi. Bi qudrət əlləti la yəcizu, la təcizu ən şeyin və in əzum. Allah-u Teala öz qudrəti ilə ki, heç bir şey o qudrətin qarşısında dayana bilməz və o qudrətdə heç bir əc yoxdur. Nə qədə onun qarşısı böyük olsa olubdur. Hər böyük şey Allahın qudrətinin qarşısında xırda və kiçikdir.
Vələ yəfutuha şeyun və in lətuf. Eyni halda ki, Allahın qudrəti hər böyük bir şeydən də böyükdür. Nə qədə fərz eləyəsən öz xiyalində, Allahın qudrəti ondan da böyükdür. Bu əzəmət və böyüklük vələ yəfutuha şeyun və in lətuf. Vəli bu qudrəti Allahdan heç bir şey nə qədə incə ola, nə qədə zərif, lətif Allahın gözündən itməz. Yəni, o böyüklük səbəb olmaz Allah incə şeyləri bilməsin və görməsin. Eyni qudrətdə bir şey hər nə qədə də incə olsa, nə qədə də zərif olsa, nə qədədə lətif olsa, Allahın elmindən çıxmaz, gözündən itməz. Yəni, hekmətlə və qudrətlə hər nəyə ihatəsi var. Fəxətəmə bina əla cəmiyyə mənzərə. Risalət və Peyğəmbərri bizim dövrəmizdə xətm elədi. Yəni, xatəmi Peyğəmbərri bizə hədiyə elədi. Bütün xəlaiqin içindən elə bil bizi seçdi ki, Xatəmi Peyğəmbər bizlərin əsrində olsun, bizim zamanda olsun. Və cəələnə şühəda əla mən cəhəd bizləri şahid qərar verdi, bizləri dəlil qərar verdi, onlar üçün ki, cəhd eləyilər, inkar eləyilər. Onlar ki, Peyğəmbəri istəməyələr, qəbulləsünlər, bizləri, yəni onun müminlərin, ona iman gətirənləri, salih insanları Peyğəmbərin həqqaniyyətini elə bil hüccət qərar verdi, şahid qərar verdi. Və kəssərənə bi mənnihi ələ mən qəll, cümbəcün müsəlmanların, Peyğəmbərin, müminlərin sayın çox elədiyi, ələ mən qəll. Onları azaldı, onlar azaldılar, vəli Peyğəmbərin ətbası cümbəcün çoxaldı. Allahümə fəsəllə ələ Muhammedin əminikə ələ vəhyik. Allah Taaladan istəyir, həzrət, de öz səlatü, öz rəhmətü, öz durudu çatdır Peyğəmbərə. Ki, nə sifətləri var? İndi buradan sifətlərin başlayı deməyə. Əminikə ələ vəhyik. Birinci sifət Peyğəmbərə budur ki, əmin vəhyidir. Yəni, Allah Taala onu əmin tanıyıbdır vəhyinə və vəhyi ona göndəribdir. Bilibdir, heç bir şey vəhyi ilahidən nə azaldıb, nə çoxaldacaq. Əmin vəhyiləyibdir. Öz vəhyin onun əmanətində qərar veribdi, onun ürəyinə salıbdi. Və nəcibəkə min xəlqik, o Peyğəmbər ki, bütün xəlqin içində hamıdan nəcabətdi, nəcib idi. Biz elə deyək, nəcib insan, nəcib yəni düz, dürüstkar, zati pac. Onda xiyanət görməzsən, onda nanəciblik görməzsən, bütün düzlük. Peyğəmbər ki, bütün xəlqin içində nəcib idi, nəcabətli idi. Və səfiyyəkə min ibadik, bütün bəndələrin içindən sən onu elə bil seçibsən, onu intihab eləyibsən, səfiyyəni seçilmik. Bir şey görərsən, istəsinlər ki, durulsun, onu məsələn bir şeyə tökərlər, ona deyirlər safi. Niyə safi deyirlər ona? Çün safiyəsən vəxti bir şeyi tökəysən, o qarışıqları ondan ayrılay, olay saf, olay dumduri. Qarışan şeylər qalay və durusi çıxay üzə. Allah Taala ilə bil bütün xəlaiqi öz safisindən keçirtdi və bütün xəlaiqin o saf, duri,
usarəsi oldu Peyğəmbər. Bütün xəlaiqin usarəsi və səfiyyəkə min ibadik, bütün bəndələrin usarəsi, səfisi ibarətdir Peyğəmbərdir. İmam-ı rəhmə, rəhmət imamidir, nə qəzəb. Gəlməyib xuşunət, döyüşmək, müharibə yaratmaq üçün. Yox, Peyğəmbər imam-ı rəhmətdir, gəlib rəhmət üçün. Və qaid-il xeyr, cəmaəti, insanları, bütün bəşəriyyəti xeyrə hidayət eləmək üçün gəlibdir. Qaid-i xeyrdir, heç bir şər onun sözündə, söhbətində, əməlində heç bir şey tapılmaz. Hər nə var xeyrdir. Və miftahil bərəkə, bərəkətin açarıdır. Bərəkətlər onun açarı ilə açılır. Bütün bərəkətlər. Kəma nəsəbə ləəmrikə nəfsə. Xub, deysən, bu Peyğəmbəri əmin vəh intixab elədün. Nəcib xəlq, səfi ibad, imam rəhmət, qaid xeyr, miftah bərəkət, bunda. İndi Peyğəmbəri Allah-u Teala intixab elədi, Peyğəmbər neynədi? Onun qarşısında gör neynədi? Kəban nəsəbələ əmrəkə nəfsə. Peyğəmbər də sənin əmrün, sənin fərmanın qarşısında bütün qaməti ilə möhkəm durdu. Yəni, aldı bu risaləti. Və ərrəzə fikə lilməkruhi bədənə. Çətinliklərə öz cismin məruz qərar verdi. Demədi Allah Teala mənə vəhy eləyibdi, bir böyük nimət veribdi. Rahatçılıq özünü axtarmadı. Öz cismin çoxlu çətinliklərə saldı. Və kaşəfə fiddua eləykə hamətə. Tamam nə mənə içərisində var idi. Nə mənə beynində var idi, nə mənə gücü var idi, hamısın, sənə dəvət eləmək yolunda hamısın fəda elədi. Bütün gücün və harəbə fi rizakə usrətə. Sənin rizayət və görə öz qovmu əqrəbası ilə ki, Allaha qəbul eləməkdilər, inad eləkdilər, onlarla müharibəyə çıxdı. Demədi, bu mənim qom əqrəbamdir, keçim ondan, o işi görmədi. Dəvət elədi bütün vücudu ilə, tamam çətinliklərə dözdü, nəfsin bütün gücü ilə sənin əmri üçün gətirdi meydana, çalışdı. Vəli və harəbə fi rizakə usrətə, öz üsrəsi ilə, öz ailəsi ilə, öz əqrəbası ilə sənin rizayəti və cürə müharibət da elədi. İstəmədi sənin rizayəti satsun və qətə fi əhya edinəkə rəhiməhu. Ona bağlılar öz ərhamindən də hətta sənin dini və cürə qət elədi. Öz ərhamindən də ayrıldı. Və əqsəl ədneyn ələ cühudihim, ən yoxun insanlar özünə, onları özündən uzaq elədi. Niyə üçün cühud elədilər, üçün inkar elədilər risaləti. Və qərrəbəl əqsəyn ələ istəcabətihim lək, yoxunlatdı uzaqda olan insanları özünə, özünə yoxun elədi. Niyə? Ələ istəcabətihim lək. Çün sənin risaləti qəbul elədilər, uzaq insanları özündən qərar verdi.
Bir adamlar keç Peyğəmbərlə münasibətləri yox idi, uzaq yerlərdən gəlmişdilər, heç nisbəti yox idi, sənə görə özünə yoxun gətirdi, yoxun elədi özünə. Və vala fikəl əbədin, heç münasibəti olmayan uzaq insanları özünə vəli qərar verdi, özünə yoxun canciyər qərar verdi. Və ada fikəl əqrəbin, bir yandan yoxunlarla muadat elədi. Niyə? Çünki dini qəbul eləmədilər. Və ədəbə nəfsəhu fi təbliği risalətik. Öz nəfsin çətinliyə saldı sənin risalətün təbliğində. Özün hasadçılığla istəmədi rahat eləsin. Yox, ədəbə nəfsəhu. Yəni, öz nəfsin tamam zəhmətə saldı fi təbliği risalətik. Və ətbəəhə biddua ilə millətik. Çox narahatçılığa öz nəfsin saldı ki, sənin milləti və sənin dini və cəmaati dəvət eləsin. Yəni, rahatçılığın qoydu qırağa çətinlik çəhdi və şəğələhə bin nusxı ləhli dəvətik. Öz nəfsin məşğul elədi. Tamam nəfsin, tamam gücün vırdı ki, nəsiyyət eləsin onlar iki dəvət eləyi, sənə tərəf, sənin dini və tərəf. Bütün vücudun, bütün varlığın qoydu və hacərə ilə biladil qurbə, qurbət yerlərə hicrət elədi. Məkkədə qoymadılar, getdi Taifə, Taifdə qoymadılar, getdi Mədiniyə. Demədi, çün burada olmayday, olmayday, boşlayaq geçsin. Burada olmadı, orada. Orada olmadı, başqa yerdə. Və hacərə ilə biladil qurbə və məhəllin nəyi ən mautini rəhlih. O iki orada, bütün yaşayışı orada idi, oradan uzaq yerlərə getdi, icrət elədi. Və mauzi rəclihi, o yerləri ki, bütün orada ayaq vurmuşdu, orada qədəm vurmuşdu, orada yol yerimişdi. Yəni, Məkkədə olmadı, oradan çıxdı və məsqəti rəsihi oradakı dünyaya gəlmişdi, anadan olmuşdu, boşladı, getdi başqa yerə və mənəsə nəfsihi o yeri ki, nəfsi ora üns tapmışdı, insan öz vətəninə ünsü varday, xoşu gəli oradan. Niyə hicrət elədi? İradətən minhul eizaz dinik. Çün istədi, sənin dinin əziz olsun. Bütün rahatçılıqların qoydu qirağa. Və istinsaran ələ əhlil kufribik istədi nüsrət tapsın, eləyə bilsin, qələbə tapsın əhli küfrə. Gördü Məkkədə olmayı, getdi Taifə, gördü orada da alınmadı, getdi Mədiniyə, çətin şəraitinə. Hətta istətəbbələhu mahavələ fi ədaik. Ta o zamana ikimin ki, o şey ki istəyidi ədanın barəsində, eləyə bildi ona çatsun. Yəni, özünə yar-u ənsar eləyə bildi yıxsun. Və istətəmmələhu maddəbbərə fi oğliyaik. Da o həddin kimi ki eləyə bildi, o tədbiri ki eləmişdi oğliyasında, öz ətrafı yanında onları eləyə bildi tamam eləsün. Yəni, eləyə bilsin, cumasın, cəmin, cəm eləsün. Özünə bir qüvvə yaratsın. Fənəhədə iləyhim mustəftəhəm bi onik. O zamani ki, belə bir güc tapdı, orada hərəkət elədi. Bunda mustəftəhəm bi onik. Sənin onun, sənin köməyüə etimad elədi, hərəkət elədi və mutəqəvviyən ələ zəfiyi bi nəsrik. Düzdür, zəif idi. Elə bir çox cəmaəti yox idi. Zəfinə belə sənin nüsrətüə gücləndi. Baxın, Peyğəmbərin müharibələrində, qəzvələrində görəyirsiniz, düşmənlərin sayı nə qədədi, möminlərin və müsəlmanların sayı nə qədədi. Heç qiyas eləməlidir. Vəli Peyğəmbər gəldi, öz zəfin sənin nüsrəti ilə təqviyyət elədi, sənin köməyi və ümid bağladı. Fəqəzahum fi uqredarihim. Qalmadı Mədinədə ki, gəlib Mədinədə
basalar, boğalar düşmənlər. Hərəkət elədi, çıxdı eşiyə. O həddin kimi nəhayətdə getdi Məkkədə. O qredarihim, düşmənlərin evinin içində getdi, onlarla müharibə elədi. Və həcəmə əleyhim fi buhbuhəti qərarihim. O müstəqər olan yerlərində, mənzuru Məkkədə, Məkkədə ki, bunlar hamısı yığışmışdı müşriklər, ora Peyğəmbər hücum apardı nəhayətdə. Hətta zəhərə əmruk, ta ki, sənin əmrün qələbə tapdı. Sındı müşriklərin heybəti, Məkkə fəth oldu. Və ələt kəlimətok, sənin kəlimün, yəni İslam, olov tapdı, ehtila tapdı. Həman Məkkə ki, bütlər, bütpərəslər orada var idi, Bilal çıxdı üstündə, başladı, azan verdi. Vəlov kərəhəl müşrikun, müşriklər istəməyirlər bu olsun. Vəli Peyğəmbər zəhməti ilə, bütün gücü ilə çalışdı, ta bu hədəfə məqsədə çatsın. Allahumma fərfəhu bimə kədəhə fikə elə dərəcətil ol yamin cənnətik. Ey pərvərdigar, onu ucald. Əla dərəcəyi cənnətə. Niyə? Bimə kədəhə fikə. Çün sənin yolunda çox zəhmətlər cəhd. O zəhmətlərinin müqabilində dərəcəyi olya, ən böyük dərəcə cənnətdə ona mərhəmət elə. Hətta la yusava fi mənzilətin. Büdür ki, onun mənzilətində heç bir kəs olmasın. Heç bir mənzilət onun mənziləti ilə müsavi və bir olmasın. Və la yukafa fi mərtəbə. Onun mərtəbəsi ilə heç mərtəbə, heç kəsin mərtəbəsi və rütbəsi bir olmasın. Və la yuvaziyəhu lədəyikə mələkun müqərrəb. Onun qarşısında onunla bir heç mələk müqərrəbdə çatmasın. Və la nəbiyyun mursəl. Başqa peyğəmbərlər də o məqamə çatmasın. Yəni, çatmay, mənası budur bu duanın. Və ərrifu fi əhli tahirin və ümmətil müminin min husni şəfaə əcəllə ma və ətdəhu. Onun əhlinin, yəni xanədanının və ümmətinin, mümin ümmətinin ən böyük şəfaətin nəsib elə, o iki özün vədə veribsən ki, Peyğəmbər şəfaət eləyəcək. Verdiyin vədənin ən böyük və əcəl şəfaətin yetir onun əhlinə və ümmətinə, mümin ümmətinə. Ya nafizəl edə. Ey o Allahi ki, vəxti bir vədə verəysən, vədə hətmən əməl elərsən. Vədəyindən təxəllüf eləməzsən. Çün biri yoxdur sənin vədəyin qabağını alsın. Nafizəl edə. Nüfuz, yəni sözü gedən, sözü yeriyən, bir şey dedi, olsun, olmalıdır. Ya nafizəl edə. Ey o iki vədə verdin, hətmən olmalıdır. Ya vafiyəl qoğul. Ey öz qoğuluna, öz sözünə vəfa eləyən. Ya mübəddilə səyyiatı və əz afihə minəl həsənan. Ey o Allahi ki, səyyələri, pislikləri neçə bərabər o həsənata sən çövrərsən. Bu şərtlə ki, insan keçə iman yoluna, keçə İslam yoluna, keçə fədakarlıq yoluna. Orada hətta səyyiatı da neçə bərabər həsənatə çönər. O pisliklər nə fəqət olmaz, onun yerinə qat-qat həsənat verərsən. İnnəkə zülfəzləl-əzim, sən böyük fəzl və əzim fəzlə maliksən. Sən əlində bir şey deyir bunlar. Bu ikinci dua idi ki, dər həqiqət, Tohiddən sonraki birinci duadı risalət və Peyğəmbərin şənində Həzrət əsli və əsas sözlər və söhbətləri gətirir. Mən ərz elədim o bir söhbətimdə də, tamam səhifəyə səccadiyə sən baxsın, düzdür zahirdə duadı, vəli bir duadı ki, onun içində bir həmasə yatıb. Onun içində bir şücaətlər elə bil dərs verilir. Zillət
heç sən görməyəsən bu dualərdə. O çətin şəraitdə İmam Səccad əleyhissalatu vəssalam bütün sözləri elə bil, böyük bir həmasədir. Rıza Peyğəmbərin əvsafını gətirəndə görürsən, hansı sifətlərin gətirir? Deyir, xub, əmin-i vəhy qərar verdin. Vəli, Peyğəmbər neynədi? Başlayı onları demərə. Bütün vücudun fəda elədi. Tamam bədənin zəhmətə saldı. Tamam fikrin, zikrin qoydu hidayət üçün. Hicrət elədi. Zəhmətə düşdü. Çətin-çətin məcbur oldu müharibələrə düşsün. O qədr çalışdı ta inki sənin kəlimin İslam zahir oldu, yəni qalib oldu. Sonra deyib, bu zəhmətlərin bərabərində pərvərdigarı ona böyük bir, ən böyük məqamı cənnətdə bir. Bəzilər belə xəyal eləyirlər ki, risalət bir şans kimindir, bir bəxt kimindir. Vəli hədislərdən belə başa düşünür ki, öcürdür həqiqətdə. Rivayətlərdən, ayələrdən belə başa düşünür ki, elədir. Allah Taala Həzrəti İbrahimi gör, nə qədər imtihan elədi. Və izəbtələ İbrahimə Rəbbuhu bi kəlimatin fətəmməhun qal enni cailu kəllin nasim. Aləmin qaydası budur. Bu qol farsi sədənin sözü, naburdu gənc, rənc müyəssər nəmişəvəd. Çətinlik çəhmiyən böyük şeylərə çatmaz. Bu Allahın qaydasıdır. Hər peyğəmbərin sənin yaşayışına baxsın, görəsən çox çətinliklər çəkir. Hətta o peyğəmbərlər ki, zahirdə qudrətli, güclü, səltənətli peyğəmbərlər olublar. Onların da yaşayışına baxsın, görəsən, nə qədər çətinliklər çəkiblər. Nə qədər ibtilalar görüblər, nə qədər imtihanlar görüblər. Bu qaydədir. Bunu niyə deyəm? Çünki bir də belə deyir ki, xub, Allah Taala peyğəmbəri intixab eləyibdir, ona da bir şey verib də. Elə bil, məsələn, birinə şansına, məsələn, gedək bir şey, bir yerdən bir şey alıq, açıq için görə əcəb, məsələn, içindən şansına bir şey çıxdı, bəxtinə bir şey çıxdı. Belə deyir peyğəmbərlik. Peyğəmbərlər əvvəldən imkan olaylar. Vardı bir vaxtda, buraya izə istək, İnnəllaha la yəbəsu rəsulən, illa izə istəkmələ əqləh. Allah Taala heç peyğəmbəri peyğəmbərliyə çatdırmadı, risalət ona vermədi. Məcər inki istəkmələ əqlə. O zaman ki, onun əqli nəhayət dərəcəyi kəmalə çatdı. Rıza peyğəmbərlər ən aqil insanlar idilər. O zaman Allah verdi risaləti bunlara ki, bunlar o imtihanlardan çıxdılar. Ən əxlaqlı insanlar oldular. Ən paç insanlar oldular. Paçlıq, düzdük, əmanətdarlıq. Bunlar əgər olmasaydı bir şəxsdə, Allah Taala öz risalətini ona tapışırmazdı. Bəli, əlbəttə Allahın bir hikmət var idi. Biz ona qəbulümüz var idi. Vəli, bu hikmətin mənası budur ki, heçdən səbəbsiz Allah Taala bir təbiiz qoya birinə, birin-birinə. İstəyə, məsələn, müqəddəm eləyə. Elə bir şey yoxdur. Ən çətinlik çəkənlər insanlar oğliya ilahidirlər. Çətinlik çəkən insanlar peyğəmbərlərdir. Gör, nə qədər peyğəmbər bax tarixlərində vırıblar, öldürüblər, kəsiblər, ərəliyiblər, aradan kəsiblər, boynun kəsiblər, boğazın kəsiblər. Risalət yolu düzdür, böyük bir fəzilətdir. Monta böyük bir çətinliyi də var. Təbii bir şeydir.
Böyük işlər böyük yükdür. Ağır yükdür. Onca çəkəsən. Əba rəsalət. Yəni yükü rəsalət yükü adam boynuna qoyulur. Ona görə zəhmət çəkəsən. Bəli, əgər bildin, vəli özü zəhmətə salmadın. O da olar. Bunda olar bəl-əm bağura kimi. Olar qarun kimi. Olar batallar. Allah o neyməti verdi, başa saldı, gər o başa düşdüyün qədər özündə hiss eləyəsən ki, bir risalət boynunda var. Gərə çalışasan ona. Yoxsa istəyəsən rahatçılıqla, istəyəsən asayiş ilə, dəyməyim dənə, mənə, dəymə mənə, dəyməyim sənə, bununla olar ha, muntaha küfranı neymət olar. Allah rəhmət eləsin bir gözəl bizim qardaşlardan. Ondan mən çox ad aparmışam, Şəhid Arif Təğəvi. Həmişə deyərdi, deyərdi ki, bu əmamə ki bizim başımızda var, həqiqətdə bizim kəfənimizdir. Yəni bir ruhani heç bir şeyə heç cərəb bağlılığı olmuyor. Həmişə Allah yolunda canım fəda eləməyə hazırdır. Öləndən sonra da heç bir xərci məxarici yoxdur. Elə bu əmaməsin kəfən elərlər bastırarlar. Peyğəmbərlər də baxsın, görsən, ödür yaşayıblar həmişə. Heç ürək bağlamayıblar dünya malına. Ürək bağlamayıblar dünyanın zərqi bərqinə. Zəhmət çəkiblər, çalışıblar, əlləşiblər. Əlbəttə, Allah-u Teala da onlara bərəkət veribdi. Allah-u Teala da işlərinə nur veribdi. Böyle insanlar gəlib gedibdi. Nəcr olay, məsələn, böyle insanlardan az adamlar var ki, onların adı çəkilir. Bu hikayəti mən demişəm, Bəhməyyar bu Əli Sinanın ən yoxun tələbələrindəndir. Hey, deyərdi, Əbu Əli Sinan şəxs, sən ki, belə hoşlu başlı adamsan, iddiayı peyğəmbərli gələ də. Bu Əli Sinan da elə hər dəfə bir cür başdan elərmiş. Ta bir gün gəlirlər Həmədanda, çətin qışda, şaxtada, gecə durub varsan bu Bəhməyyara öz tələbəsinə, öz şagirdinə deyir ki, "Ağa, dur get mənə bir az su gətir, məsələn, susuzlamışam." Başlayır ki, usta da axı alan gecə vaxtı, məsələn, hava da şaxtadır, su da soyuqdur, içsin, məsələn, böyrün ağrıyar, nə edirlər? Bəhanə düzəlmir. Bir az keçsə yenə də deyir görək yox olmadı. Bir az zamandan sonra görək ki, azan səsi gəlir. Bəhməyyara qeyd edir, mənə deydin ki, sən iddiayı peyğəmbərli gələ. Bu Əli Sina tərəbən 4 əsr peyğəmbərdən sonra deyil. Deyil, sən mənim öz yanımda, öz tələbəm, deyəm, du get bu su gəti mənə, şaxtanın qorxusundan çıxıb gedib onu gətirməyəsən, mənə suğra şubra zürreysən o bəhanə düzəldiysən. 400 il bundan qabaq peyğəmbər bir söz deyib, Həmədanda, o müəzzin, bu şaxtada çıxı gedik minarənin başına orta azandı. De, əşhədu ənnə Muhammədən Rəsulullah. Xob, niyə? Bu o şeydir ki, Allah-u Teala bərəkətdir, day. Muta bunu niyə verir Peyğəmbərə? Elə beləsinə verir? Yox. Ətnəbə fikə nəfsə. Özün zəhmətə salıq, özün çətinliyə salıq. Bütün nəfsin nə səbələkə? Nəfsə. Yəni, bütün vücudun gətdi meydanı. Hər nəyin tapışırdı sənə. Orada deyə Allah-u Teala da ona deyə məqam verir. Oradadır ki, onun avazəsin, onun mehrin, onun məhəbbətin Ta dünya var, bəşər var salih bəşərlər. Hala bu dünya əsəri.
bax İmam Hüseyn əleyhissalatu vəssalam ərbəyində bir adam ayaq yalın durub gedirlər ziyarət. Bunlar həqiqətdir də, bunlar gözümüzlə görürük də. Allah yolunda bir şey verdin, Allah minlər bərabər sənə verməlidir. Buna biz hələ inanmamışıq. Çalışdın Allah yolunda, Allah Taala şakirun, şükürguzardır. Bunu da biz elə bilirik, məsələn, Allah yolunda bir iş gördük, bir məsələn, xeyr elədi, bir 5 manat məsələn, istədi bir iş görək, məsələn, bilmiyor ki, Allah Taala o qədər fəzli var, bizə ehtiyacı yoxdur ki, heç mən burada olmayayım. Nə qədər arayamca şakir olar ki, mənə bu fürsət yaranıb ki, mən eləyə bilən bu işi görəm. Bu, böyük bir tovfirdir, böyük bir neymətdir ki, belə bir fürsət onun əlinə düşər. Bu da xub çətinliyi vardı, vəli bir çətinlik ki, bütün şirinlikdir, bütün ləzzətdir. Elə həm bu dünyada bilənlərə ləzzətini aparır. Burada da çox bilməsə, ahirətdə görəcək ki, bu çalışmaların nə əsəri var, nə nəticəsi var, nələr əlinə çatmalıdır. Deyirizlər, məsələn, hava biraz şaxdadır, biraz soğuqdur. Deyir ki, ola, məsələn, dur get, məsələn, filan yerə. Biraz adamın tənbəlliyi gələydə, inəm. Allah salamət olsun, Ayətullah Həsənzadə Amuli buyuraydı. Mərhumu Şəhranidən biz gedib dərs oxuyarduq. Tehranda bir gün durdum, gördüm ki, özdə süb namazdan qabaq dərs deyərdi bizə. Süb azandan qabaq. Ya azandan sonra. Yəni, hələ hava işıqlanmamış. Deyir, durdum ayağa, gördüm ki, qar yağıbdır Tehranda, hava bətər şaxda. Dizeyin kimin qar, yolda uzaq gərək ayağına gedəm. Dedim, nə cür görəsən, ustad bir günlərdə hava şaxdadır da, dərsi bilaxərə tətil elərdə ilə, olar, olmaz. Dedim, yox, ego ilə durum gedim. Bilaxərə bir müsibətlə özümü gətdim, çatdım, yetişdim dərsə. Gördüm, ay Şəhrani bizdən qabaq gəlibdi, oturubdi, ustad hazır dərsə. Gətdim, dedim ki, ustad, mən dedim, bir günləri bütün şaxda, bütün hava bilaxərə qar filan. Mümkün deyib, dərs olmayan. Dedi, bu gələndə yolda o məcid var, bir dənə o məcidin qabağında bir nəfər var, əldə bir süt zat qızdırıb, süblər satardılar, bilməyəm, yenə də var ya yox. Çaydan zatdan bir şey, məsələn, məcidə gələnlərə zadan, məxsusən yol qırağında olan məcidlərdir. O filan məşləli, məsələn, nəmənə adı ilə, o nə cür idi, qar yağmışdı, o bəsatın cəmləmişdi, ya yenə deyirlər, o məcidin qabağında bəsatın qurmuşdu, çayın, sütün qızdırmışdı cəmaatə satmaq. Dedi, öyle o gündə kimin var idi? Dedi, bax, o öz işində baxmıyor ki, şaxdadır, hava nə cürdür, xoşdur, nə xoşdur. O duru öz işini görək. Nə cür olay bizlər ki, elm yolunda, dərs yolunda hala qar yağıbdır, yağıb, yağıbdır. Şaxdadır, şaxdadır. İndi biz ona işimizi boşlayacaq yox. Allah ruhu şad eləsin, Şeyx Əli elmi ərdəbili. Bunlar hikayətlər deyəm üçün, deyərlər, şey deyir, tarix deyir bunlar, yəni gördüklərimizdirlər. Çox bu səfa bir ustad idi. Nəcəfdə böyük alimlərin şagirdi olmuşdu mərhum imamın, yoxun şagirdlərindən, tələbələrindən olmuşdu, Şəhid Məhəmməd Bağırı Sədrin şagirdlərindən olmuşdu. O cüvə idi. Bir dövrə Dairətül Marifə fəlsəfə yazıbdı. Bilməyəm, 20 neçə cild, yaşadı 30 neçə cild kitabdı. Baxsaydım, bir dəri bir sümi. Bir dəri bir sümi. Vəli Allah Taala ona bir himmət vermişdi, bir gözəl əxlaq vermişdi. Doğrudan istəməli adam. Şöhrətdən, namı nişandan qurizan. Bir dəfə dərsimiz var idi.
qar, yağış Məşəddə olardı. Biləqərə bir çətin şəraitlə bir də gördük, ustad gəldi. Burada necə olur, hərdən belə güclü yağış yağıb, birdən məsələn yarım metr su yerdə. Gələndə yolda biləqərə yol tapanməmişdi, suun içiylə. Keçmişdi, gəlmişdi, dizinə inçimin cumculuq su idi. O dizi, dizinə inçimin su bütün paltarları ödür gəldi, girdi kilasa, gəldi dərsə. Bizlər çox təəccüb elədik. İstəyidi nə deyə? İstəyidi deyə ki, ustadın elm o qədər qədri var. Gərək insan heç olmasa, biləxərə bir balaca özün çətinliyə də saladay. Elə bir günləri hava soğuq oldu, sabahları isti oldu, bir günləri belə oldu, onunla bir yerə çatmaq olmaz. Bu dərsi, indi ged elə Allah yolunda iş görmən hamısı bir cürdür. Bir çətinliklə özümüzə bir bəhanə düzəldək. Peyğəmbər o işi görmədi, imamlar o işi görmədilər. Hər yerdə fürsət tapdılar, o işi gördülər. Məqam Məzəm rəhbəri buyuraydı o zaman ki, bizə məmni ol, mənbər eləmişdilər Şahzəmani, qoymaydılar danışaq. Məşəddə biləydilər ki, məsələn, danışaq, qoyum, tutaydılar. Gedək gücü səbzə var. Ta səbzəvarda bunlar başa düşələr ki, bu gəlib burada söhbət, suhanlanı, o xəbər gedə çata, görəkdir ki, yoxdur, gedəkdir başqa şəhərə. Ta ora xəbər çatana, gedəkdir başqa şəhərə. Ta biləxərə o qədər ki, eləyə biləkdir ki, işimizi görəkdir, fəaliyyətimizi eləkdir, söhbətimiz, suhanlanlığımızı və cəmaati ayıldıyıq. Ta biləxərə bir yerdə ki, dayı da olmayıdır, tutaydılar, hala basaydılar zindana, var edilər təbidə. Təbid olan yerlərdə ki, cinə də ağan huzur yolu burada, görməli-görməli bir xatirələr vardı. Bir səfəri oldu ağanın Sistan Bəlucistana, ki, orada ağa təbiddə olmuşdu şah zamanında bir müddət. Onu bir nəfər xatiratın gözəl yazıbdı ki, ağa illər ki, o zaman nə gündə orada soğuşubdu. Sonra illərdən sonra ki, rəhbər olub da, gedib həman yerə. Doğrudan oxumalıdır o xadirələr. Nə cür keçinib? Ad apardı bir nəfərdən, dedi, gedin filan kəsi tapın adı ilə. Getdilər, axtardılar, cəhər rəhbər səni istəyibdi. Deyib, başladı bu titirəməyə. Bu kim imiş? O zaman, məsələn, o polislərin başıymış ki, hər gün gələrmiş ki, məsələn, oradakı təbiddə xub həsrdə idi da, o şəhərdə ağa. Gələrmiş, biləxərə bir yaman yoz deyərmiş, bir iki dənə sili vırarmış ağanın üzünə o zaman. Günün bir cür başlarmış, məsələn, eşidəndən sonra ki, ağa rəhbər olub o zaman, biləxərmişə deyil. Əndi ağa gəlib Sistan Bəlucistana, çağırıb ki, ağa filan kəs gəlin görün haradadır. Deyibət, mən də indi-dəyibə qutardı da, mən başım bədəmindən ayıracaq. Çox eşitməlidir. Kimilə hərədir, deyilər, yox, baba, ağa deyib ki, gəl, burada da məmurlardır, deyilər ki, gəl, apar eylər o. Ağa başlayıb təfəqqüd eləmək. Və halın soruşmaq. Çox əcibdir, oxuyun, bunları oxuyun. Həqiqətən. Bizlər elə biliyor ki, məsələn, biri məsələn çatı, bir məqamə ilə havaydı da ilə. İlə Allah məsələn istəyib bir cür olun, öcür deyir həqiqətdir. Qərəzim budur ki, bu duada Allah-u Teala'nın neymətin, Peyğəmbərin neymətin İmam Səccad mətrəh eləyir və deyib Peyğəmbər, düzdür Allah onu əmin qərar verdi, vəli Peyğəmbər nələr çəhdi bu yolda,
nə çətinliklər çəkdi. Necə o dərəcə və məqamə çatdı. Yəni, istəyim bunu deyə, istəyəsən bir şeyə çatasan, gərək zəhmət çəkəsən, gərək çalışasan. Qutrədür, elə beləsinədür, elə heşdəndür. Zəhmətin sayəsində Allah Taala verir bu şeyləri insanlar. Xub vaxt soruşdu, Pərvərdigara, bu sifətləri ki, İmam Səccad əleyhissalatu vəssalam Peyğəmbər Əkrəmin haqqində buyurdular, bizlərə əlbəttə layiqdir, o böyük sifətlərdir. Vəli biz də bir şey istəyir, Pərvərdigara, bizləri o yolda, o məsirdə, o istiqamətdə Pərvərdigara özün qərar verir. Aqibət əmrimizi xətmi bi xeyr elə. Böyük nemətlər ki, veribsən oğliyavə, sülahaya, şühədaya, Pərvərdigara bizlərə də məhəbbət elə. Bizləri onlardan bu dünyada, o dünyada heç vaxt ayrı salma. Bin Nəbiyyə və aleyhissalavat. Amin.